Bildirçin uşağın dilini açırmış. Ona görə də bu gün Həsənə bildirçin bişiririk. Bu barədə özünə xəbər verdiyi çox sevindi. Həqiqətən də çox həyəcanlandı, sonda görəcəksən. Əməlli başlı uşaq cəhcəh vurur. Əvvəlcə bildirçinləri gül kimi yuyur. Üzərinə lazım olan ədviyyatları əlavə edib marinə etdi. Bir neçə saat belə saxladı. Hamısını postun altında qeyd edəcəyəm. Daha sonra soğanları bu formada doğradı. Dedi ki, böyüyəndə deməsin ki, atam mənə elə sadə bildirçin bişirib. Marinə etdiyi bildirçinləri bu formada hamısını setkaya düzdü. Dedi ki, həm setkada kebab edəcəm, həm də sacda soğanla hazırlayacağam. Əvvəlcə setkada hamısını qızartdı. Daha sonra az qızarmışını 2 dənəsini götürdü. Saca kərə yağı əlavə etdi. Bildirçinləri ərinməyib toyuq kimi balaca-balaca doğradı. Saca əlavə etdi, üzərində də soğanlar. Bu bişənə qədər Həsən dilinin açılmağına hazırlaşır. Rəylərdə yazın görüm Həsənə neçə nömrə saçı yaraşdı. Bildirçinlər həm toyuq kimi toppuş idi, həm də ki çox dadlıydılar. Əgər siz də almaq istəsəniz, altda qeyd edəcəyim Bildirçin House səhifəsindən ala bilərsiniz. Həqiqətən də çox dadlıdılar. Gözlədiyimin əksinə çığırtmasını daha çox bəyəndim. İndi isə keçək Həsənin dilinin açılma səhnəsinə.